ənənə boğçası yenə sizin görüşünüzə gəlib. Ay bu evin anası evinə gəlin gəlir. Ay bu evin anası evinə gəlin gəlir. Ay bu evin... Kim üstündən də bir konfetdən götürürsə şirinlikdən, onlar xələtin qoyub götürürlər. Sağdış, soldış bir tərəfdə, gəlin də ortada. Ay əllər, ay obalar, yol verin, yarım gəlin. Sizi bu andan etibarən ər və arvad elan edirəm.